Şəhid ailələrinə birdəfəlik ödəmələrin verilməsi ilə bağlı daha bir qərar qəbul edilib. Daha 700 şəhidin 1160 vərəsəsinə 11 min manat ödəniləcək. Prezident İlham Əliyevin müvafiq fərmanının icrası olaraq şəhidlərimizin vərəsələrinin birdəfəlik ödəmə ilə təminatı işləri davam edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində fəaliyyət göstərən komissiya növbəti iclasında daha 700 şəhidin 1160 vərəsəsinə 11 min manat birdəfəlik ödəmə verilməsi barədə qərar qəbul edib. Müvafiq vəsaitlər bir həftə ərzində vərəsələrin bank hesablarına köçürüləcək. Notariat kontrolları tərəfindən vərəsələrdən qəbul olunan sənədlər elektron qaydada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim olunur. Nazirlikdəki müvafiq komissiya tərəfindən həmin sənədlərə baxılaraq vərəsələrin birdəfəli ödəmə ilə təmin olunması üçün qərarlar qəbul edilir. Dövlət başçısının müvafiq sərəncamlarına əsasən ümumilikdə 12268 şəhidin vərəsələrinin birdəfəli ödəmə almaq hüququ müəyyən edilib. Bugünədək 6191 şəhidin 9054 vərəsəsinə birdəfəli ödəmənin verilməsinə dair qərar qəbul olunub. Nurlan Piriyev, Nərgiz Ərəstunqızı, Vasif Miradəmoğlu, Space.